Qasım Qasımzadənin bir ana şeirini deyəcəm. Acılı, şirinli ömür keçmişəm. Yaxşını, yamanı görüb seçmişəm. Evli eşiliyəm, var işim peşəm. Uşaqlıq həsrəti anam cildədi. Ürək ağrısına hey dözə-dözə, duranda nadanla bəzən üz-üzə, bir səs eşidirəm, oğul, gəl bizə. Dizimin taqəti anam cildədi. Neçə anaya da anam anadır, aləm bir yanadır, o bir yanadır. O açan süfrədə şorda baldadır. Ağzımın ləzzəti anam cildədi. İsinə bilmir yoduna qazın, havası isinmir otağımızın. İndi duyuram ki, ocağımızın közü, hərarəti anam cildə. Gəlinin yeznənin bilir yerini, çəkir qardaş bacı dərdi sərini. Ərköyün böyüdüb nəvələrini, hər kəsin qisməti anam cildədir. Nədir bu məhəbbət? Nədir bu şəfqət? Nədir bu hərarət? Nədir bu şəfqət? Bizi ora çəkən o güc, o qüdrət, cavabı, hikməti anam cildədir. Ömrün qar vaxtıdır, ağarıb saçın. Məni ata bilir qardaşım, bacım, çətində mən kimin yanına qaçım? Ataşan şövkəti anam cildədir. Anam cildədir. Təşəkkür.